Kiyev və Vaşinqton yaxın 10 il üçün Ukraynaya hərbi və maliyyə dəstəyinin həcmi ilə bağlı danışıqlar aparır. Bu barədə Ukrayna prezidenti Volodimir Zelenski video müraciətində bildirib. Dövlət başçısı yenidən beynəlxalq ictimaiyyətə müraciət edərək əlavə hava müdafiə sistemlərinin tədarükünü tələsdirməyə, ölkənin Avropa İttifaqına daxil olması ilə bağlı rəsmi müzakirələrə başlamağa və Ukraynanı NATO-ya dəvət etməyə çağırıb. Biz Ukraynanın maraqlarına uyğun olaraq döyüş meydanındakı vəziyyəti dəyişə biləcək tədarükün dəqiq həcmini və miqyasını gözləyirik. Jeffrislə söhbətimdə Patriot sistemlərinin ən qısa zamanda zəruri olduğunu vurğuladım. Eyni zamanda Ukrayna və Amerika Birləşmiş Ştatları iki tərəfli təhlükəsizlik sazişi üzərində işləyir. Biz bu il və növbəti 10 il üçün xüsusi dəstək səviyyələrini təyin etmək üçün çalışırıq. Bu ilin bizə siyasi baxımdan nə gətirəcəyini xatırlayırıq. Bura Avropa İttifaqı ilə əldə olunan nəticə də daxildir. Ukrayna üzvlüyü haqqında danışıqlara başlamaq üçün bütün şərtləri yerinə yetirib və indi Avropa İttifaqı öz öhdəliklərini yerinə yetirməlidir. Bizə güclü siyasi siqnal lazımdır. Alyans öz gücündən qorxmamalı, öz təməlindən qaçmamalıdır. Ümumi dəyərləri paylaşan və onları müdafiə etməyə hazır olan hər bir ölkə alyansa qoşulmaq üçün dəvətə layiqdir.